Xalqımızın müqəddəs bayramlarından olan Qurban Bayramı münasibəti ilə mərhum Silah Sənayesi Naziri Yavər Camalovun vəsiyyətinə uyğun olaraq növbəti xeyriyyətçilik aksiyası baş tutub. Belə ki, Rəşad və Elşən Camalov qardaşları hər il olduğu kimi bu ildə mərhum Silah Sənaye Naziri Yavər Camalovun vəsiyyətinə uğurla icra edirlər. Yavər Camalov hələ sağ ikən oğullarına xeyriyyətçilik işini vəsiyyət edib. Camalov xüsusilə az təminatlı və həssas təbəqələrə yardım edirdi və bu gün bu xeyriyyətçilik ənənəsi davam edir. Bunların bir qismi 1-ci və 2-ci Qarabağ şəhid ailələri, Qarabağ qaziləri, Çernobıl əlilləri və az təminatlı ailələr təşkil edir və sözügedən ailələrə ümumilikdə 900-dən artıq qurban payı və bir sıra ərzaqlar verilib. Allah mərhum Yavər Camalovun ruhunu şad etsin ki, vəfatından sonra belə bir xeyriyyəçilik ənənəsinin izini qoyub gedib. Mirsahib Rahiloğlu, Doğru TV, Şirvan.